Keçən il bunu oxumuşdum burada, qardaşlarım xahiş edib dər ki, seyir bunu oxu. Fatimə qəbrin üstə mən gəlmişəm ağlayam gedəm, evdə yatıb Həsən Hüseyn, gəlmişəm ağlayam gedəm. Məgər Əli Zəhradan sonra evdə eləşə bilərdi, yox. Elə axşam alanda gecə ilə gələrdi Zəhranın qəbrinə. O da deyərdi, Zəhra gəlmişəm, ağlayam gedə. Rəhlət edən zaman atam başı və qarə bağladın, ay Zəhra. Zəhra həmişə ağlayardı, Əli deyər elə bildim atasının ayrılığından ayrılır, amma gördüm yox, bilməz idim yaralısan, sən gecə gündüz ağladın, indi o sirr olub bəyan, gəlmişəm ağlayam gedəm. Aldılar həqqimi mənim, məclisi şur qurdular, boynuma şalı saldılar, şiri xudan yordular. Ah, sən kömək eylədin vəli, vay sənə qəmçi vurdular ay Zəhra. Amma bu beyti də deyim inşallah, əziz qardaşımız dua eləsin bizi. Deyərdi Zəhra, sən evimə gəlin gələn vaxta yox idi çün anan, qüssələnərdün hər zaman, göz yaşın eylədün rəvan. Səntinə Mövla belə baxdı, ey sönən şəmi həyatı, tapan ey ömrü zəvan, ya Fatimə can mənim əhvalimi bari xəbər al, anası Zeynəbi bin dözü gəl yola zal.
sansa her yerden gelmişsiniz. Ay çölde sesimi eşiden kardeşlerim, ay içeride olanlar, bir ucadan ehsen isteyeceğim hanım Zeynep'e. Misli məgər bu gülün hansı Gülistan'dadır? Misli məgər bu gülün hansı Gülistan'dadır? Sureyi çok serdi bu ayesi Kur'an'dadır. Zadı cehi Mekke'de cilve cehi candadır. Vallah billah Fatime aşıkları Azerbaycan'dadır. Bah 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 bah. Fatime aşıkları hadadır Azerbaycan'dadır.